Emrür, se Profesör Hilal Mehmet obi hukukun müdafiye kuruluşu kırda bat oluşun ve sefareti ve Azerbaycan'ın sefareti ve kırda bat oluşun işte itirazı bildirmiş kardeden ve sefareti ve Azerbaycan hükümeti yok ama hürmetli insanın iştirak kardeden ama handaka Şengel Leyla Hanım yok iştirak kardeden Leyla Hanım şıma bu piketi barada fikrin için zahmeti babatan başkardan mümkün ise orası babatan gibi tab bütün dünya bazındaki hem haksızatı hem beyakatı barada bütün dünya hemeni bamasın. Я гражданка России, проживающая в городе Москве, Лейла Алиева. Считаю своим долгом сегодня выступать в этом пикете, так как этот пикет посвящен нашему ученому, профессору, филологу, политологу, сын калышского народа, сын азербайджанского народа, даже я бы сказала, сын русского народа. Билал Алиев, коли получил образование в России, его любят, считают в России. Если бы не сошли, сегодняшний день наверняка в Москве не вышли бы на землю. Я представительница калужского народа, считаю своим долгом сегодня тоже выступать в пикете, так как этот пикет посвящен Гилала Мамедова. Призываю всех калышей, всех правозащитников сегодня на защиту нашего ученого, так как нашего профессора сегодня здоровье не очень-то в хорошем состоянии. Призываю всех талышей, которые живут во всем мире в сегодняшний день, чтобы они защищали нашего профессора. Думаю, завтра уже будет поздно. Спасибо. Пожалуйста. Чема Россия, Шия Дини Ташкилаты Сад, Урматна Хазы Фамилан Йоштрахкарда, Hazır şuna fikrinden mezhep edemden bir cüne piketi bu arada. Bismillahirrahmanirrahim. Biz bugün Vatandaş Emrali Təşkilatının təşkil edildiği pikete yığışmışıq. Piketin keçirilmesinde məqsəd budur ki, görkəmli alim, hüquq müdafiəçisi Hilal Məmmədovi biz müdafiə edəyək. Hilal Məmmədov hala eseri vaxtında, yəni 20-ci əsrin son illərində Azərbaycandan olan ən görkəmli riyaziyyatçı alimlərdən biridir. Çünki mən özüm canlı şahidəm, Hilal Məmmədovun elmi məqalları dünyanın tanınmış elmi jurnallarında hələ 90-cı illərin əvvəllərində çap olunardı. Yəni, əsl həqiqətdə Hilal Məmmədov Azərbaycandan olan bir vətənpərvər kimi öz ölkəsini dünyada təmsil edirdi elmi dairələrdə. Bu Hilal Məmmədovun bu zəhməti nəinki onun özü üçün, yaşadığı və vətəndaşı olduğu ölkə üçün böyük bir iftixar idi. Yəni Hilal Məmmədov dünya elmi dairələrində Azərbaycanı bu cür təmsil edirdi. İctimai fəaliyyətini götürəndə isə Hilal Məmmədov 93-cü ildə Ədliyyə Nazirliyindən qeydiyyatdan keçən Azərbaycan Xalqlarının Bərabərliyi Partiyasının rəsmi sədri sayılır Hilal Məmmədov. Çünki Hilal Məmmədov Azərbaycanda baş verən şovinist, pan-türkizm təbliğatına etiraz əlaməti olaraq Azərbaycanda yaşayan bütün xalqların müdafiəsinə qalxdı və Azərbaycanda yaşayan bütün xalqların sevimlisinə çevrildi. Ona görə də yeşdilliklə həmin partiyanın sədirliyi məhz Hilal Məmmədovun öhdəsinə verildi. Mən xatırlatmaq istəyirəm ki, həmin partiyada Azəri, Türkləri, Talışlar, Kürdlər, Ləzgilər, Udinlər, hətta Rus xalqının nümayəndələri də
yani yeşilliğiyle Hilal Mammadov'un rehberliğine ray verdiler ve Hilal Mammadov onlar tarafından sevilirdi. Çünkü Hilal Mammadov heç vaxtı şovinist olmayıb. O Azərbaycanda yaşayan bütün xalqların fikrində olub, onların müdafiəsində olub və indiyə qədər də biz onu o cür tanıyırıq. Amma təəssüflər olsun ki, Azərbaycanda son illərdə nəinki Hilal Mammadova qarşı və ruhani alimlərə qarşı da bizə məlum olmayan səbəblər üzündən töhmətlər vurulur, onların cibinə narkotika qoyularaq onlar zindana atılır. Və Azərbaycanda olan kinovniklər bu əməlləri ilə özlərini dünya ictimaiyyəti qarşısında və Azərbaycan xalqı qarşısında da özlərini gözdən salırlar. Biz Azərbaycan dövlətindən tələb edirik ki, nahaq yerə zindana salınan Hilal Mammadov tezliklə azad olunsun və ona vurulan töhmətə görə Azərbaycanda olan kinovniklər üzr istəməlidirlər Azərbaycan xalqından ki, Azərbaycan xalqının görkəmli oğluna qarşı bu cür töhmət heç cürə Azərbaycan dövlətinə yaraşmaz. Çünki mən bayaq qeyd elədiyim kimi Hilal Mammadov elmi dairələrdə hələ 90-cı illərin əvvəllərində, 20-ci əsrin 90-cı illərin əvvəllərində elmi dairələrdə Azərbaycanı təmsil eləyirdi. Yəni Azərbaycanda çox nadir şəxsiyyət olar ki, Azərbaycanı dünya elmi dairələrində təmsil eləsin. Hilal Mammadov Azərbaycana bu cür xidmət eləyir. Və hüquq müdafiəçisi olub, biz tələb edirik ki, Azərbaycan dövləti ehtinatsızlıq göstərməsin, xalqın etirazına qiymət versin və dərk eləsin ki, Hilal Mammadov kimi şəxsləri nahaq yerə zindana atmaq Azərbaycan dövlətini yalnız və yalnız gözdən salır, biz bunu istəmirik. Biz istəyirik ki, Azərbaycanda rəhbərlik eləyən şəxslər başa düşsünlər ki, onların atdığı bu addımlar səhv addımlardır. Onlar əgər xalqla dil tapmaq istəyirlərsə, xalqın alimlərinə ehtiram eləsinlər. Həm Hilal Mammadovu, həm də ruhani alimləri azad eləsinlər və xalq görsün ki, xalqın gözündə əziz olan insanlara bu dövlətdə hörmət var. Onda Azərbaycan xalqı da dövlətdə rəhbərlik edən insanlara hörmət edər. Biz arzu edirik ki, inşallah tezliklə Hilal Mammadov və Hilal Mammadovdan başqa bütün alimlər inşallah azad olacaqlar. İnşallah. İnşallah. Vaxtdır axı. Sizlər uşaq qonu pişirir. Vəsağ ben. Gədiləm elə kişi. Adil müəllim Qapşədə. Adil müəllim Qapşədə. Qapşəcanı. Vəsağ ben Talış TV Moskva.